Ben isterdim bir Azerbaycan'ı samalara kaldırır geleceğe. Sizi isterdim bir Azerbaycan deputatı kimi görmek. Ben isterdim ki biz yaxşı gün görmedik. Uşaqlarımız xətəbi gələcəkdə yaxşı gün görsün. Mən istəyərdim bunu. İstəməzdim ki mənim evladlarım da mən kimi düşsün küçələrə. Ayrı dövlətlərdə pul qazansın. Öz evladlarını saxlasınlar. Mən onu istəməzdim. Mən istəyərdim Azərbaycanın özündə qazanarak yaxşı dolanak. Ona görə mən müraciət edirəm sizə, Azərbaycan xalqına. Mən sizi, Fuad Abbasov, siz Azərbaycanın oğlusuz. Sizi Azərbaycanda bir Azərbaycanın bir nümayəndəsi kimi görmək istəyirəm. Deputat olmağınızı istəyirəm mən sizin. Sağ olun.